Maliyyə Nazirliyi hərbi qulluqçuların əmək haqqının azaldılması ilə bağlı iddialara münasibət bildirib. Nazirlik xatırladır ki, hərbi qulluqçuların statusu haqqında qanuna əsasən döyüş şəraitində, döyüş əməliyyatlarında iştirak edən hərbiçilərin maaşı iki qat hesablanır. Vətən müharibəsindən sonra sərhəd və təmas xətti coğrafiyasının dəyişməsi bu statusda olan hərbiçilərin sayının yenidən dəqiqləşdirilməsi zərurətini yaradıb. Dəqiqləşdirmələrdən sonra iki qat əmək haqqı alacaq hərbiçilərin sayı müəyyənləşdirilərək müvafiq maliyyələşmə ilə təmin olunacaq. Vətən müharibəsi başlanan dövrdə elan edilən qismən səfərbərliklə Azərbaycan ordusunun şəxsi heyəti ehtiyatda olan zabit və gizirlər, habelə əskərlər hesabına artırılmışdır. Ermənistan üzərində zəfər qazandıqdan sonra orduya cəlb edilən hərbiçilərin bir hissəsi artıq təxris edilib və bununla əlaqədar hazırda Müdafiə Nazirliyinin hərbi qulluqçularının sayının, o cümlədən hərbi qulluqçuların statusu haqqında qanunun müvafiq maddəsinə uyğun olaraq iki qat pul təminatı ilə əhatə olunan hərbi qulluqçuların sayının dəqiqləşdirilməsi zərurəti yaranıb. Vətən müharibəsindən əvvəl Müdafiə Nazirliyi tərəfindən iki qat pul təminatı təmas xəttində xidmət keçən hərbi qulluqçulara ödənilirdi. Vətən müharibəsi zamanı isə Qarabağ ərazisində döyüş şəraitində olan, habelə bütün digər döyüş əməliyyatlarında iştirak edən hərbi qulluqçulara iki qat pul təminatı ödənilib. Hal-hazırda Ermənistanın kapitulyasiyasından sonra təmas xəttinin uzunluğu, coğrafiyası və digər məsələlərin kardinal şəkildə dəyişməsi səbəbindən Müdafiə Nazirliyinin Maliyyə Nazirliyi ilə birlikdə iki qat pul təminatı ilə əhatə olunacaq hərbi qulluqçularının sayının dəqiqləşdirilməsi həyata keçirilir. Bununla əlaqədar Maliyyə Nazirliyi tərəfindən Müdafiə Nazirliyinə müvafiq sorğular edilib və aparılan dəqiqləşdirmələr nəticəsində iki qat pul təminatı alacaq hərbi qulluqçularımızın sayı müəyyənləşdirilərək qanunvericiliyə uyğun olaraq müvafiq maliyyələşmə ilə təmin olunacaqdır. Bildiririk ki, rəşadətli Azərbaycan ordusunun hərbi qulluqçularının pul təminatı ölkə qanunvericiliyə uyğun olaraq həyata keçirilir və maliyyələşmə bundan sonra da müvafiq qanunvericilik əsasında davam etdiriləcəkdir. Maliyyə Nazirliyi olaraq hərbi qulluqçuların pul təminatı məsələsinə hər hansı populist və emosional çalarların qatılmasının qəbul edilməz olduğunu bəyan edirik və müxtəlif dırnaqarası ekspertlər tərəfindən məsələnin mahiyyətinə varılmadan tələsik rəylərin verilməsini pisləyirik. Nazirlik onu da qeyd edir ki, iki qat əmək haqqının hesablanması istinad olunan qanun hərbi qulluqçunun xidmət keçdiyi hərbi hissənin yerləşdiyi ərazinin iqlim şəraitini, yüksəkliyi və digər məqamları nəzərə almır. Nazirlər Kabinetinin 2002-ci il qərarına əsasən iş yeri dəniz səviyyəsindən 1200 metrdən 1500 metrədək olduqda 10%, 1500 metrdən 2000 metrədək olduqda 20%, 2000 metrdən yuxarı olduqda isə işçilərə 30% əlavə ödəniş hesablanır. Həmin qayda dağlıq ərazidə xidmət göstərən hərbi qulluqçulara da şamil olunur.